Xalq şairi Bəxtiyar Vahabzadənin 2005-ci ildə Fəthullah Gülənə yazdığı iddia olunan məktub üzə çıxıb. Qlobal infoza danışan araşdırmaçı yazar Həmid Herisçi baş verənlərin həqiqətə uyğun olmadığını bildirib. Onun fikrincə, Bəxtiyar Vahabzadənin Fəthullah Gülənə yazdığı deyilən məktub saxtadır. Stat: Hətta deyərdim ki, Zəfər paradında Vahabzadənin şeirini səsləndirdiyi üçün Ərdoğana qarşı təxribat törədilir. Hər kəs bilir ki, Ərdoğanla Fəthullah Gülənin münasibəti çox kəskin olub. Ərdoğan Şəhriyarın şeirini səsləndirəndə bir cür, Vahabzadənin şeirindən sonra başqa cür zərbələrə məruz qaldı. Fikir verin, əvvəlcə Türkiyə təyyarəsi Gürcüstan səmasında qəzaya uğrayır, ardınca da Vahabzadənin dırnaqarası məktubu üzə çıxır. Görünür, kimdirsə həm aviasistemdə güclüdür, həm də mətbuatda. Bunu Ərdoğana qarşı hazırlanmış planın, təxribatın ikinci seriyası hesab edirəm. Allah bizi üçüncü seriyadan qorusun. Statın sonu. Qeyd edək ki, sözü gedən məktubun can, qan, din qardaşım, əziz və möhtərəm Fəthullah Gülən əfəndi müraciəti ilə başladığı bildirilir. Şair Gülənin təşəbbüsü ilə açılan məktəblərin böyük hörmət və nüfuz qazandığını qeyd edib. Bu müəssisələrin fəaliyyətinə görə minnətdarlığını ifadə edib. Yazını tam halda şərhdəki linkdən oxuya bilərsiniz. Əziz izləyicilər, xəbərlərdən məlumat əldə etmək üçün kanalımıza abunə ola bilərsiniz.